Kabale başkaman, dağın canan bizi. Sizi ilk önce yüreğden salamlayıram. Bize 44 günün müharibəsinin bir parçası olduğum için, ümumən bu qələbəni bizə yaşadığınız için dərin təşəkkürümü bildirirəm. Mən özüm zamanı Orxan Canbəxşoğlu, 1989 il təvəllüddü. Başlamamışdan qabaq, ayın 20-sindən təlimlərlə cəlb olunmuşdum. Müharibənin ilk günlərindən Füzuli, Cəbrail, Xocavənd uğrunda gedən döyüşlərdə fəal iştirak eləmişəm. Siz tərəfdən də hətta 2 medalla təltif olunmuşam. Onun üçün də ayrıca təşəkkürümü bildirirəm. Cənab Prezident, indiki müraciətim özümlə bağlı deyil, dostum, qardaşım Qasımov Fərid İlhamoğlu ilə bağlıdır. Sizdən xahişim budur və ümid edirəm ki, bu xahişimi nəzərə alacaqsınız. Mənim dostum, qardaşım Qasımov Fərid İlhamoğlu haqsız yerə şər və böhtanla 182.3.2 maddəsi ilə 12 il həbslə azadlıqdan məhrum edilib. Gələn məhkəmələrin birində özüm şəxsən iştirak eləmişəm. Hakimə də müraciət eləmişəm, xahiş eləmişəm, amma təəssüflər olsun ki, buna baxmayaraq ədalətə hökum verilmədir. Cənab Prezident, siz həmişə bütün çıxışlarınızda dəfələrlə bildirmişsiniz ki, bütün şəhid ailələri və Qarabağ qaziləri mənim diqqət mərkəzində olacaqlar. Bunun günün bugününə qədər yəni hiss edirik, yəni görürük, ona görə də dərin təşəkkürümü bildirirəm və inanıram ki, Qarabağ qazisi olaraq bu xahişimi də yəni diqqətsiz, nəzərsiz buraxmayacağım. Ona mən həqiqətən inanıram. Mən hal-hazırda Qasımov Fərid İlhamoğluna heç kəsin şikayəti və tələbi yoxdur. Ona ittiham olunan uydurulmuş ziyan tam ödənilib. Biz bu ədalətsiz hökümün apellyasiya məhkəməsinə şikayət ərizəsi vermişik. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu cinayət işini birbaşa öz nəzarətinizə götürəsiniz. Bu ədalətsiz hökümü ləğv edib, Qasımov Fərid İlhamoğlunun azadlıqdan buraxılması barəsində göstəriş verəsiniz. Sizə ilk öncədən təşəkkür edirəm. Qarabağ Azərbaycandır, yaşasın Azərbaycan.